Hər vaxtınız xeyir olsun dostlar. Far Cry 4 qaldığımız yerdən bölümümüzü tamam eləyək. 21-ci bölümdür. Okey, gedək. Sujet xəttini irəliləyək. Başımıza nə gəlir? Abala sən kim çıxdın? Neyse. Okey. Wow. Gedək. Yolumuz nə uzundur bizim? Xoşum gəlmir də bax belə şeydə. Cəmatını öldürmək lazım. Sizə görə vuruşuram. Ay. Ay, beynim xarab edir. Sizə görə vuruşuram mən. Özümə od atıram. Siz də mənim yolumu kəsirsiniz. Bu qordu. Bəli, bəli. Aha, irəliyir 290 metr. Wow. Az qalıb. Səbirli olun, çatırıq. Səbirli olun. Səbircikli olun. Az qalıb. Keçdik. Nə oldu ya bu? Sən hara gedirsən? Adam beyni xarab edirsən. Sən hara döndərirəm, ora get. Şərəfət. Pizza. Şöldən. İş görək artıq. Nəysə, gələk növbəti missiyaya. Daxil olaq. Aha, çadırın içindəyik. Acay, ты как раз вовремя. Пейган выходит в эфир. И о чем он? Без понятия. Думаю, скоро узнаем. Ага, Ян, Пейган чыкты. Эфир. Danışır o, işte var hiç ben bilmiyorum ne danışır o, bir dakika kişi. Ne danışır o? Abi siz niye işlemini, ilk sesi gelir oyunun ne dediler? Nastrokasında ahı kodu aşağı, çok aşağı elmiş, ona göre yazılan oradan sesi gelmiş. Gelir uzaktan yani. Lan mən eşidə bilmirəm. Gərək mən məndə subwoofer-dan yəni zırıltı bir şeydir. Üzürsən ifadəmə görə böyük bir şeydir. Versəm koddan pol kod versəm gərək qonşular qaçsın. Neyse indi artıq özünüz başa düşərsiniz. Nə danışır bu? Yumadan zatdan danışır. Teröristlerden danışır, yumadan danışır ki o hazır deyəsən məyəm. Ey, belə mi başa düşürüm? Biz hazırıq, nə? Nə deyir? Də səsi zəifdir, başa düşmürəm. Səsi çox zəifdir, üzrə hesab eləyin. Aha. Похоже, он бросил нам вызов.
Görünür bize vurdu baktı. Şahtı. Sen her şeyi bilirsin. Okey. Şahtı haradadır? Şahtı. Bak oradadır. Gedek şahtıya. Gedek şahtıya. Vız vaxtı bizi Yuma. Gedek Yuma'nı götürməyə. Hızına çok. Na pomoş, na pomoş, na pomoş. Bama git, na pomoş, na bölümeyi. Мне постоянно приходится извиняться за Юму. У нее потрясающая способность портить первое впечатление. Хотелось бы, чтобы вы поладили друг с другом. Она моя правая рука. Одна из. Юма заключает сделки с иностранными партнерами. Следит за Нур и Деплером. Даже армией командует. Правда, в последнее время она поддалась кератским суевериям. Она думает, я не знаю про экспедиции, которые она посылает в горы за теми магическими каракулями. Я согласен, трудовая дисциплина требует жертв. Но только тогда, когда ущерб от нерадивого сотрудника сравним с прибылью, которую он приносит. Ага. Генри Гюман подвал имеет мороз, да. Eşim 566 metr. Что я для него сделала? Он был бесстрашен, пока не встретил твою шлюху мать. Его было не остановить. А твоя мать? Ама дисен на. Твоя мать. Сенала. И Пейган дурмя, öldürmesi uşaq göndərib dalımca. Ama дисен ананы görən, görməyənə qədər o bir çox şey qəddar idi. Снегин стал слабым. Она сделала его тенью того, кем он был раньше. В тот день он перестал быть королем. Сломался. Стал слабым. Азель Санда. Юмшава. Qadan istifadə eləyək. Thank you.
Ne oldu? Kalina. Думала, он станет прежним. Он должен был. Сломанные не склеились. Он слаб. Но Пейган не сломил меня. Не сломила и эта страна. И тебе. И тебе тоже. Это не удастся. Qalx da, ölü-ölü qalx, ölü-ölü qalx. Черта. Ладно, хватит игр. Шоукуа. Ора гетти. Юма. Мы оба знаем, чего ты хочешь. Зирама сбился на истишься. И без игрушек. Gel bura göre. Gel gel gel. Kaşar. Allah öldü bu, öldü ki.
Öldü. Alo. Alo, dinle. Dinle. Alo, alo. Alo, alo. Aha, öldürdü nihayet ki. Qalx görək. Aha. Yumanı da öldürdük belə. Yuma sənə yaxşı yox. Сабал, Юма мертва. Хвала Банашуру! Вот она, воля Кирата! Махан гордился бы тобой и твоими деяниями, брат. Теперь освободи Кират, убей Пейгана, и все закончится. Мазелан сама, да нафис. Окей. Longin, Longin. Longin yanına gidək. Longin. Millət, belə eləyək də. Bölümü bu hissəni bu bölümü burada yekunlaşdıraq. 21-ci bölümü burada yekunlaşdıraq. 20-dir, 21-dir yaddan çıxır və nəyəsə. Özür hesab eləyib. Növbəti bölümdə artıq çünki də axırdısa, axırdısa. Növbəti bölümdə Longini keçərik. Onun o birinci bölümdə qalan bir-bir əsas bölümdə şəhətlərini keçərik. Özdə yaxşı baxın kanalıma, abunə olun kanalıma, videolarımı bəyənin, videolarıma şərh yazın, videolarımı YouTube üzərindən bütün sosial şəbəkələrdə paylaşın, ən əsas kanalıma abunə olun. Allah'ım adı.